Sana deyirəm kızım hardadır? Niye o kızın hendeverinde fırlanırsan Əlişir? Bu cür kız qala qala. Sən gedib hansısa Gülnarəni almaq istəyirsən? Biz Mehribanla bir qərara gəlmişik. Məyər mən sənə demədim ki, hər şey bitdi. Sənin oğlumu kiməsə verməyinə imkan vermərəm. Gözəli Əlişirin müalicə eləməsini niyə buna icazə verirsən? Mən onu ancaq müalicə eləyirəm. Vəssalam. Onu qoy əri müalicə eləsin. Niyə məni bura çağırmısan, hə? Siz özünüz məni dəli adı altında azad eləyəcəyinizi demişdiniz. Sən arvadınla barışıb evə qayıtmalısan. Mən heç vaxt bu işə razı ola bilmərəm.